Ən çox verilən suallardan biri də Xaritəsikm toplusu daxilində hansı xəritələr var? Bir-bir tanıdək. Səyyahların hərəkət istiqamətləri, matriklərin ucuqar nöqtəsi, matriklərin boqçanların yeri, litosfer tavalarının hərəkət istiqaməti, toquşma və ayrılma sərhədləri, cavan platformalar, sülzə və dağama gəlməz zonaları, vulkanik adalar, hansı adalar divergentdə yerləşir, hansılar konvergentdə yerləşir? Bütün imtahanlara düşə biləcək vulkanlar, şillama quşaqları üzrə. Vulkanların yerləşdiyi adalar və yerləşdiyi sərhət tipləri, qədim və cavan dağlar, qışıqlıq mərhələləri, geosinknalda yerləşən düzənliklər platformada yerləşən ovalıqlar, platformada yerləşən yaylalar. Sonra matriklərin ayrı-ayrı releyedləri, reley reliyyif fahiidləri ən vacib xüsusiyyətlərdir. Hansı şey əzbərləmək lazımdır onlar? Lazım yəni, lazımdır lazımsız qeyd olunmuyor. Amma lazımlıdır. Yenə də matriklərin ayrı-ayrı formada keçəndik. Vulkanlar yerləşdiyi ölkələr üzrə hər bir matrikdə keçəndir. Antarktida narih hərəkəti var, Oseaniya. Şərti şərtlər daha ətraflı yolla öyrənmək üçün istifadə edə bilərsiniz. İmtahanı düşənlərdir. Azərbaycan Respublikasında yerləşən sistemlər və detallar. Azərbaycan Respublikasının dağlar düzənlikləri geoloji quruluşumuz və faydalı qazıntılar, dünyanın iqlimi, mineral bulaqlar, 20 tarixə daha aydın verilmiş qrafiklərindən bir yerdə yalnız ərazilə əsas xüsusiyyətlər, Azərbaycanın hava kütlələri, Azərbaycanın iqlimi, sonra dəniz və körfəzlərin yer dəmatikləri izlədilir. Okeanların vazmalanca qovuqları göstərilir. Sonra saylar-sayların yerləşdiyi, mənbənin yerləşdiyi ölkələr, axdıq ölkələr qeyd olunur okeança riyalları. Sonra sahiləri iki və daha artıq okeanla yılan yarmaqlar. Sonra göllərin mətkərlərcə göllər, cələr, çaylar burada qeyd olunur, su anbarları ayrıca qeyd olunur və onların ətrafında əlavə fiksal cic, rejimlərdən Azərbaycan çayları və qidalanma axınları, Azərbaycanın gölləri, Xəzər dənizi haqqında, sonra təbiət zonaları, təbiət ehtiyatları ayrı ayrı-ayrı təsnif edib, Azərbaycanın landşaftları və onlara aid məhsullar ayirəşdirilib. Sonra regionlar, yəni ölkələrin regionları, qorpa milli saqlanmışlar qurudan. Sonra regionlar burada ayrı-ayrı təşkilənir. Onlar regionlardır. Sonra materik daxil ölkələr, materiklərlə üzə keçərlər və federativ dövlətlər, monarxey dövlətləri sonra cisma qətal istiqrar qaydası ekvator xəttini kəsdirən ölkələr 2 və 3 oçıqan şoğuq ölkələr, qədim sivilizasiyalar yarmaqda yerləşən ölkələr, daxili suları, okeanlar, neçə okeana aid olan ölkələr. Sonra digər qaydaları çox şəkildə burada taf öyrənə bilərsiniz bütün ərazilər üzrə. Sonra iqtisadi inteqrasiyanın mərhələləri burada aydın şəkildə verilib, daha çox öyrənə bilərsiniz. Sonra beynəlxalq təşkilatlar. Təşkilatlar burada da rahat şəkildə xarici resmenlər vasitəsilə öyrənmək mümkündür. Fəzr Azərbaycanə gəlirik, Azərbaycanın rayonları, xarici ölkələrlə səfərlər olanlar, xarici çıxış olanlar, olanlar, Azərbaycanın nəqliyyat, hava nəqliyyatı Qafqaz nəqliyyatı, dəniz nəqliyyatı. Təsirli qafqazalçı reytası, hansısa təbiət ehtiyatı və romanlaşma istiqamətləri. Meşəq qoruğunda yerləşən ölkələr. Sonra mis ehtiyatları, mis qoruğu, dünyanın təbiət ehtiyatları. Pamqızlıq üzrə fərqlənən ölkələr, dünyanın sonra burada qeyd olunub, dünyanın əsas sonbarları yerləşdiyi sahə və yerləşdiyi ölkələr. Şəhər təsərrüfatı məhsullarına görə, sonra fərqlənən ölkələr qeyd olunub. Su və xəttə təsərrüfatıdır, sənət və dəniz limanlarıdır. Burada dəniz limanlarının yerləşdiyi su hövzələri və ölkələr sxematik şəkildə qeyd olunub. Azərbaycanın sonbarları Raimorizra, Silentra əhalisinin sayı 10-dan yuxarı olan bölgələr, enerji sektoriyasına görə fərqlənən bölgələr gedir olar. Azərbaycan iqtisadi rayonları, urbanizasiya, agglomerasiya, meqlopolislə dünyanın ən böyük şəhərləri, inkişaf etmiş ölkələr və üçüncü dünyası ilə bağlı xəritəmiz mövcuddur. Qiyməti cəmi 9 manatdır. Hər bir coğrafiyadan hazırlayan Kəsar Tüfsəy olmuşdur.